Sosial şəbəkələrin Telegram segmentində 101 il əvvəl Azərbaycan Sovet Sosialist Respublikasının tarixi sənədi paylaşılıb. Alpaz xəbər verir ki, həmin sənəddən də görmək olar ki, yenicə qurulmuş Azərbaycan Sovet Sosialist Respublikası Ermənistan hökumətinə ultimatum verir. Ultimatum motivi aşağıdakı kimidir. Birincisi, Ermənistan öz hərbi birləşmələrini Qarabağ və Zəngəzurdan çıxarmalıdır. İkincisi, Ermənistan qoşunlarını öz sərhədlərinə geri çəkilməlidir. Üçüncüsü, Ermənistan millətlərarası qırğına son qoymalıdır. Ultimatumda göstərilir ki, əks təqdirdə Azərbaycan Sovet Sosialist Respublikası özünü Ermənistan Respublikası hökuməti ilə müharibə şəraitində biləcək. 1921-ci ilin iyununda verilən ultimatumdan da aydın görünür ki, Qarabağ və Zəngəzur Azərbaycanın tərkib hissəsi idi və Bakıda qurulan Sovet hökuməti bunu qəbul edirdi. Publikas həmin ultimatumun fotosunu təqdim edir.